Baxın, ay kətçilərim, ay su arası eli babası, bax bu quş yuvasından çəkilən kadrdır, ağaca çıxıb ağaçdan çəkirəm. O xənzəmisindən aşıb gedən yol, almatayın, balaca amatayın, böyük amatayın, adlayır o tay, bax dağ, kəndimiz. Bax. Kəndimizdir biraz. Çox uzaqdır deyin. Təmiz götürmür. Siz qəbsanın üstünə gələn yol işləkdir. Yəni alma bağından gəlir ad deyir. Dərəbçənəyin ayağına. Buradan gedən yolumuzda həmçinin gedir. Dərəbçənəyindən qalxır. Bax orada dərəbçənəyin tini ilə diqqənin tinində postlar olur. İki dənə. Oradan da aşırsan göz əhək üçünü köynəmlədən Horgədiyə gedən yoldur. O da bax Horgədikdir. Çox təəssüf ki, böyük düz görsənmir. Görsə də bilmirik. O həmin yol, həmin kəndimiz dağılıb hamısı. Evlər görsənmir. Yalnız uçuqlardır. Sana hamıya nəsib olsun. Uzaqdan da olsa biz 30 ildən sonra gördük. Ağaca çıxıb ağaçdan çəkirəm deyin. Əlim yellənir, ola bilər, əsməli düşər.